Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda asan üsulla qışa çox gözəl qalan pomidor salatının hazırlama qaydası olacaq. Salata hazırlamaq üçün pomidor, soğan, rəngli şirin biberlər, cəfəri və acı biber götürmüşəm. Tərəvəzləri əvvəlcədən təmiz-təmiz yumuşam. Pomidoru ortadan iki hissəyə bölüb özək hissəsini çıxardıram. Bu qaydada doğrayıram. Yaşıl və qırmızı biberləri də eyni qaydada doğrayıram. Böyük və yaxud da kiçik ölçüdə doğraya bilərsiniz. Beş ədəd orta boy soğan götürmüşəm. Soğanları da kubik şəklində doğrayıram. Doğradığım bütün ərzaqları ləyənə əlavə etdim. Üzərinə para acı biber əlavə edirəm. Qeyd edim ki, zövqə görə acı biberin miqdarını artırıb azaltmaq olar. 2 iri dəstə doğranmış cəfər əlavə edirəm. Üzərinə 1 çay qaşığı qara dənəvər istiot əlavə edirəm. 2 dolu olmayan xörək qaşığı da duz əlavə edirəm. Qeyd edim ki, duzun miqdarını artırıb azaltmaq olar. Əlimlə çox ehtiyatla ərzaqları əzmədən qarışdırıram. Qarışdırdıqdan sonra 1-2 saat saxlamaq lazımdır ki, tərəvəzlər su salsın. Artıq gördüyünüz kimi suyu tam çıxıbdır. Bankalara yığmaq olar. Qeyd edim ki, bankaları əvvəlcədən təmiz-təmiz yuyub qaynar suda steril etmişəm. Hazır tərəvəzləri bankalara yığıram. Yığarkən suyundan da əlavə etmək lazımdır. Salatı bankalara yığdıqdan sonra qazanın içərisinə soyuq su əlavə etdim. Bu cür dəsmal yerləşdirdikdən sonra bankaları qazana yığıram. Mütləq su soyuq olmalıdır ki, sonradan bankalar çatlamasın. Bu cür bankaların üzərini örtdükdən sonra qoyuram qazanı qaynamağa. Su qaynara düşdükdən sonra ən azı yarım saat 40 dəqiqə qazın orta temperaturunda bişirirəm. Yarım saat 40 dəqiqə sonra bankaları sudan götürürəm. Qaşıqla bu qaydada havasını çıxardıram. Qapaqlar mütləq təzə olmalıdır. Bağlayarkən yaxşı bağlandığından əmin olmaq lazımdır. Bağladıqdan sonra bankaları tərs çevirirəm. Rezbalı qapaqları da möhkəm bağlayıram. Daha etibarlı qalması üçün üzərinə bu cür lint keçirdib qaynar suya salıb çıxardıram. Üzərin qalın bir adyalla örtüb axşamdan səhərəcən saxlayıram. Səhərisi günü üstün açıb, istədiyiniz yerdə, sərin yerdə qışa saxlaya bilərsiniz.
Artıq gördüyünüz kimi pomidordan ləzzətli salat hazırdır. Qışda yeməklərin yanında və yaxud da ayrıca süfrəyə verə bilərsiniz. Videonu izləyərkən bəyənməyi unutmayın.